Hazırda Türkiye'nin Muğla bölgesindeyik. Bura Muğla'nın Milas rayonunun Gürcəgiz kəndi ərazisidir. Gördüyünüz ərazidə ötən gündən yangın başlayıb və hələ də davam edir. Hazırda yangın söndürənlər yangının söndürülməsi istiqamətində biraz əvvəl burada yangın söndürənlər soyutma işi aparan zaman yenidən yangın başladı və yangın söndürənlər tez bir zamanda yangını söndürdülər. Digər tərəfdə isə yerli sakinlərin verdiyi məlumata görə bəzi yerlərdə evlər yanıb, ağaclar isə gördüyünüz kimi tamamilə yanıb, bəziləri isə demək olar ki məhv olubdur. Etkili şurada yıkılarda bakın hemen şu sırt tarafı elbette ekipler olup burada hala soğutma çalışmalarını anında yayın sırasında alıp yiyorum böyle şey, doktora gibi.